Mən Xəzər Ağamalı üçün rayondan, Salyandan meyvə gətirmişəm. İçdim, meyvə ala bilmir. Xəzər Ağamalı 7000-ə yaxın maaş alır, bir mövsüm meyvəsi yeməmişəm. Milləti, xalqı ələ salır. Cəmaat 250 manat maaşa zorla dolanır. İnsanların uşaq bulsun deməkdən. Problemləri qabartmaqdan millətin, xalqın millətə ifadələri ləkədir, ayıbdır, ayrı-gətirici bir şeydir. 7000 maaş alırsan, 6000, 7000 nə qədər şirkət rəhbərisən. Rayonda, Səlyanda deputatısan, ki, 4-cü komissiyasıysan deputat olursan, ərazilər, torpaqlar, obyektlər qalmayıb alınırsan, amma bugünkü günə qədər heç bir Səlyan xalqına, heç bir qazıya, heç bir şəhidlərin heç birinin dəfnində iştirak eləməyib. Para verə bilərik rayondan. Aydın. Rayon cəmaatı meyvə. Aydın vətəndaş, aydın. Aydın. Təşəkkür. Sonra minnətdaram. Meyvə qondurdan da bir dəfə. Verəcəyik, narahat olmuş. Səlyan cəmaatından. Təşəkkür, təşəkkür. Təşəkkür, minnətdaram. Gedə bilərsiniz. Allah aparın, xahiş edirəm. Almasa özünüz təhər. Narahat olmuş. Narahat olmuş. Narahat olmuş. Narahat olmuş. Narahat Keçirəm, zəhmət olmasa keçin. Keçin, keçin, keçin. Təşəkkür, minnətdaram. Çox sağ olun, əziyyət çəkmisiniz. Buyurun, keçin. Buyurun.